Sanmadım. Melin bir soru mi var? Ver buyurun buyurun. Mesela kodda biz bir hissede ad veririk neyse, variable mesela için. Bunu Aha. bir neçə yerde yazmışıq variable olarak. Aha. Ve bir hissede mesela variable'ı değişirəm, yanına bir şey yazırım. Bunu her yerde necə bir dəfəlik değişmək olar ki, hamısını değişim. Tam aydın olmadı sual sorusu. Yani necə bir dəfəli dəyişmək başa düşmədim. Mesela string input yazırıq, string koyuruq beraber de input nelerse. Aha. Bu string sözünü bir neçə yerde işlədiriyə. Aha. Bir neçə yerde string olarak mesela işlettim. Sonra mən string sözünü değiştim ilk əvvəldə. Bir neçə yerde o yazdığım stringi necə bir dəfəli dəyişə. Ha, başa düştüm. VS Code'dan çok rahat bir yol var. Bize de gel. Okey. Diye ki ben burada string demin et beraber de yazmışam. Hali sonra bunu kodlara alabileyim. Print et yazmışam. Sonra len es yazmışam. Bu şekilde deyirsiniz. Düzdür. Yani farklı yerlerde işletmişsiniz. Aha. Burada deməli, bunun üstüne klik seçsəz belə. Sonra edit'e gelip replacing files diyen bir şey var. Onu seçsəz. Burada otomatik S'i yazır. S'i deyir ki, mən əvəz edilmək istəyirəm string'le. Sonra onu yazırsınız. Daha sonra burada replace all olmalıdır. Buna klik eləyəndə düzdür, burada çox geldi. Çünkü string biraz string değil yazmak yani. List yaz bir yaza. Replace all eliye. Biraz daha manalı yazdım. STR bir yazın. Daha sonra bir ekibimin STR bir yazdım. Daha sonra print STR bir yazdım. Daha sonra istedim ki bunu arayacak bir str 1'i istedim arayacak str 2 ile. Bunu replace sola bassam. Ha, əvəz olundu hamısı. Fikir verin, str 1 idi, str 2 ile əvəzlerim. Bu şekilde deyirsiniz. Bəli. Aha. Çox sağ olun. Buyurun. Okey. Deməli dostlar, artık saat 33'dür. Bence biz bugünkü dersimize başlaya bilərik. Demek olar ki, ama derslerde əla. Daha böyle. Deməli dostlar, bugünləri Python analizindən əvvəl olan yekun dərsimizi keçəcəyik. Bu da obyekt yönümlü proqramlaşdırmadır. Obyekt yönümlü proqramlaşdırma da Python'da, nəinki Python'da, ümumiyyətlə proqramlaşdırmada çox vacib məsələlərdən biridir. Deməli dostlar, belə başlayaq ki məsələyə, niyə görə bizə obyekt yönlü proqramlaşdırma lazım ola bilər? Təbii ki, məncə öyrənirsə o səbəb olmalıdır. Deməli dostlar, artıq proqramlaşdırmada irəlilədikcə, sadə proqramlardan çıxıb artıq real proqramlar yazmaya başladıqca, sizdə proqramınızda çoxlu funksionallıqlar olacaq. Fərqli-fərqli deyək ki, elementlər olacaq həmin funksiyalarınızda. Və bir müddətdən sonra artıq kodunuz o qədər uzun olacaq ki, onu maintain eləmək, deyək ki, hardasa bir xəta eləyəndə düzəltmək,
artık çok çetin bir vəziyyətə gələcək. Və buna proqramlaşdırmada spagetti kod deyirlər. Spagetti kod üçün böyle qarışıq bir vəziyyət yaranır ortada. Proqramlaşdırma ilk illərdə meydana gələndə xətti proqramlaşdırma üzrə idi. Və xətti proqramlaşdırmada o idi ki, sadəcə məsəl üçün deyək ki, bir dənə Python fayl açılır və onun içərisində bütün nə varsa hər şey orada yazılır. Və daha sonra həmin proqram çalışdırılır. Amma artıq proqramlaşdırmanın inkişafı, daha mürəkkəb proqramların yazılmasına tələbat elə vəziyyətə gəldi çıxdı ki, görünür ki, artıq xətti proqramlaşdırma, yəni bir sətirdə yazılan, bir sətirdə, bir faylda yazılan proqramlaşdırma artıq kifayət etmədi. Yəni həmin kodu editləmək, həmin kodda müəyyən dəyişikliklər eləmək artıq çıxılmaz bir vəziyyətə gətirib çıxardı. Və bu dövrdə artıq proqramçılar qərar gəldilər ki, yeni bir konsept daxil etsinlər proqramlaşdırmada və bu konseptin adı obyekt yönümlü proqramlaşdırma və yaxud da ingilisində object oriented programming deyilir. Object yönlü proqramlaşdırmada iki əsas məfhum var. Class və object. Klası necə düşünmək olar? Klası bir prototip kimi düşünə bilərsiniz. Deyək ki, məsəl üçün siz bir maşın brendi, maşın fabrika açmaq istəyirsiniz və həmin maşın fabrikində siz maşını istehsal etməmizdən əvvəl onun bir modelini qurursunuz, düzdürmü? Yəni onun hansı motordan istifadə edəcəksiniz, deyək ki, təkərlərsə nə qədər olacaq, benzin yoxsa dizelin işləməyi və s. və s. Bunlar hamısını bir model kimi əvvəlcədən hazırlayırsınız. Və daha sonra isə siz həmin hazırladığınız model əsasında maşınlar istehsal edirsiniz. Və istehsal etdiyiniz maşından hər birinin özünə məxsus xüsusiyyətləri olsa da onların çox ümumi bir, yəni onların ümumi bir xüsusiyyətləri olur, düzdürmü? Bax, hazırladığınız modeli, gəlin mən bunu şəkillə göstərim arkadaşlar. Bax, hazırladığınız model var, base model. Yəni, ümumi anlayış deyək ki də. Ona biz class deyirik. Amma ondan sonra ona düzəltdiyiniz, ona istehsal etdiyiniz maşınlara isə onların fərqli rəngləri ola bilər, təbii ki, moderatları fərqli olur. Onlar isə obyektlərdir. Tamam, yəni obyekt yönlü proqramlaşdırmanı belə başa düşün. Yəni bir klassımız var və biz həmin klassdan yeni nələrsə düzəldirik, yeni obyektlər düzəldirik. Buna görə buna obyekt yönümlü proqramlaşdırma deyilir. Tamam mı? Və qapımızı açaq. Və klasslar haqqında bəzi məqamlar var ki, onları qeyd edeyim və daha sonra artıq başlayaq. Biz kodları yazmaq. Daha sonra klasları yaratmaq üçün biz klas açar sözünü istifadə edirik. Yəni bugünə qədər yəqin ki fikir vermisinizsə istifadə etdiyimiz funksiyalar, yəni def açar sözünü istifadə edirdik və klaslarda da bu klas açar sözüdür. Hər hansı bir klas yaratmaq üçün klas açar sözünü istifadə olunur. İndi real life example, yəni example-larda baxdıqca daha aydın olacaq. Və hər bir klasın dostlar öz atributları və metodları olur. Atribut və metodları necə başa düşə bilərik? Deyək ki, bir insan klası düşünək. Bir insan klası düşünək. Və insan klasında bir dəqiqə özür istəyirəm. Deməli, insan klası düşünək. Bu insan klasının atributları olur, düzdürmü? Və onun atributları nə ola bilər? Məsəl üçün, dərsinin rəngi ola bilər, gözlərinin rəngi ola bilər, fərqli çəkisi ola bilər, boyu ola bilər, düzdürmü? Və bir də onun metodları. Metodlar siz nədir olsa, metodlar onun gördüyü işlərdir. Məsələn, onun yeməyi olsun, içməyi olsun, gəzməsi olsun. Bunlar hamısı onun metodlardır. Bax, eyni klaslarda da eyni məntiq işləyir. Yəni, hər bir klasın özünün atributları olur və metodları olur. Atributları onlara məxsus olan xüsusiyyətləri kimi nə düşünə bilərik? Metodlar isə onların gördüyü işlər, yəni bir fəaliyyətlə bağlı olan bir məsələlər nəzərdə tutur. Tamam mı? Belə. Deməli, başlayaq. Ümid edirəm, klas haqqında bir ümumi bir anlayışımız oldu. Yəni, biz klasları nəyə görə istifadə edə bilərik. Və bunu da qeyd edeyim ki, bu Python-dan bağlı, bunu önce qeyd edelim, Python-dan bağlı sonra dərsimizdə, artıq növbət dərsimizdən. O, bəlkə bu vaxtımız qalsa bəlkə bugündən, amma bilmem bugün, çünki materialımız çoxdur. Artıq Python-ın data analizinə başlayacağım. Okey, birinci başlayaq nədən? Bir klas yaradaq. Sadə bir klas yaradaq və bu klasın adı olsun, maşın klası.
sadə bir maşın qrafiyatdır və hal-hazırda mən bunun içərisində heç bir şey vermirəm. Qoy bunu bir dənə boşa vermələr, okey. Sadəcə boş bir klas yaratdım. Bu klasımın nə metodu var, nə atributları var, heç bir şey yox. Sadəcə bu boş bir klas. Və İndi artıq mən bu hazırladığım klasdan, baxmayaraq ki bunun içərisi boşdur, mən bundan bir obyekt düzəldə bilərəm. Məsəl üçün, onu necə düzəldəcəm? Yazacağım, maşın 1 bərabərdir maşın. Və artıq bu halda mən maşın klasından bir maşın 1 obyekti düzəltdim. Tamam, və bunu sonsuz sayda edə bilərəm. Maşın 2 yazaram. Yəni, o şəkildə gördüyümüz məntiqlə eyni. İkinci bir maşını yaratdım. İndi dostlar, gəlin biraz artıq məsələn, boş bir klasın yarandığını gördük, necə yaratmaq lazımdır onu gördük və indi başlayaq nəyə? Onun içərisində biraz atributlar və elementlər əlavə eləmək. Deməli dostlar, klas obyektlərini ümumiyyətlə ingilis dilində bu belə deyilir, yəni onların özünə məxsus bir state-ləri, yəni klas obyektlərinin atributlarını göstərən, onlara state deyirlər və behavior. Behavior da yəni klas obyektinin metodunu göstərən bir şeydir, yəni onun nələr etdiyini göstərir. Və klas obyektləri dostlar unikal olurlar. Yəni onlar unikal bir vəziyyətdə bir klasdan bir kəsə üçün bir dənə unikal obyekt düzəltmək olar. Yəni bunu da hesablamaq lazımdır. Belə. İndi dostlar, gəlin yenidən bu maşın klasında qayda. Ben burada bir koyayım. Ha, okey. Deməli dostlar, biz hər hansısa bir klasın xüsusiyyətlərini, yəni onun state-lərini, behavior yox, metodlar yox, ona məxsus xüsusiyyətləri. Birinci yaratmaq üçün dostlar, biz init metodundan istifadə edirik. Init metodu. İnit metodu, yəni hər hansı bir klas yaratdıqda onun xüsusiyyətlərini təyin etmək üçün istifadə olunan metod, onun magic metodu deyirlər. Klasların başqa magic metodları da var, amma başlanğıc olaraq biz hər hansı bir klas yaratmaq istəyiriksə, mütləq şəkildə onun xüsusiyyətlərini, yəni xüsusiyyətləri olmalıdır və biz də bunu init metodu ilə veririk. Deməli yazırıq def. Daha sonra iki xətt qoyuruq və daha sonra init yazırıq. Yəni avtomatik bir özü tamamlayır. Bunu mən sileyim. Tamam. Bunu yazdım. Daha sonra dostlar init metodunu kurduktan sonra bunun içerisinde vereceğimiz parametreler bizim klasımızın belə deyim xüsusiyyətləri olacak. Ve birinci dostlar burada həmişə biz self ilə başlayalım. Bu self-ə necə başa düşə bilərik? Self-ə bir obyekti yaratdıqda, yəni ilk olaraq ona referans verməyimiz kimi başa düşə bilərik. Tamam, yəni bu self bir növ obyektin özüdür. Tamam. Və burada başqa maşına aid nə xüsusiyyətlər ola bilər? Maşının modeli ola bilər. Mühərrik ola bilər maşında. Deyək ki, və qiymət. Tamam. Bunu artıq yazdım. Və daha sonra təbii ki, bu def, yəni bu funksiya olduğuna görə biz iki nöqtə qoymalıyıq. Və daha sonra giriş içərisində. İndi dostlar, burada biz bunu parametrelerimizi verdik. Ama indi bunu təyin etməyimiz lazımdır. Yəni bu bizim klasımızın xüsusiyyətləri olacaq. Bunu təyin etməliyik. Bunu təyin etmək üçün isə dostlar biz belə yazırıq. Self.model bərabərdir model. Burada bu iki model yazmamın sizi çaşdırmasın burada. Self.model obyektin özünə məxsus olan state-idir. Ama ikinci yazdığım model isə bax buradakı olan parametredir. Ona referans verir. Yəni, mən bunu demək istəyirəm ki, mənim maşın klasında onun model xüsusiyyəti olacaq. Onun modeli olacaq. Və bu modeli də mən klası yaradanda bunun içərisində verəcəm. Argument kimi ötürəcəm. Tamam. Yəni, bu modellə bu model eyni şeydir. Bu model mənim klasıma məxsus olan state-idir. Amma bu model isə argument. Yəni, mən klasımı yaradanda, burada gördünüz biz burada objektimizi yarattık bir klasdan. Yaradanda mən onu argument kimi ona ötürəcəm. Tamam mı? Və eyni ilə digər xüsusiyyətlər də yazıram. Self nöqtə mühərrik bərabər mühərrik və self nöqtə qiymət bərabər qiymət. Tamam. Və indi nə edədim? Mən
Biz, yani klasman ilkin xüsusiyyətdən yaratdım. İndi gəlin dostlar neyin? Gəlin bu maşın klasından bir dənə maşın obyekti yaratdım. Deməli yazar ki, maşın 3 bərabərdir. Yazırıq maşın. Və artıq bu dəfə açanda fikir verirsiniz, VS Code özü bizə 3 argument verməyimizi tələb edir. Hansı ki bu modeldir, mühərrikdir və qiymətdir. Mən bunu belə boş buraxıb yaratmaya çalışsam, mənə type error verir. Nə deyir? Init missing three required positional argument. Yəni, 3 dənə argument mən verməyimi istəyirdi, amma mən onu verməmişəm. Hansısa ki, modeldir, mühərrikdir və qiymətdir. Bax, bu model mühərrik qiymət buradan gəlir. Niyə ki, mən model olaraq yazıram ki, BMW. Tamam. Və model olaraq, mühərrik olaraq yazaq ki, 2.0. Ey ki, misal üçün. Və qiymətin də random bir ədəd verir ki, 10 milyon. Fərqli. 100 milyon. Fərqli. Sadəcə, misal üçün bir şey. Ey ki, bunu yazdım. Və artıq mən bu dəfə run edəndə görürəm ki, mənim maşın üçün artıq create olunur. Və maşın üçün də baxaq. Nə yazır? Main at machine. At, yəni bu kompüterin yaddaşında olan bir yerdədir. Tamam. Və bu da hardan gəlir? Maşın klasından. Xatırlayırsan, məsəl üçün biz başqa baxanda orada string görürdük bəzən, bəzən integer görürdük ədədlərə baxmaq istəyəndə. Deyək ki, çünki yazsam string type yazsam class float. Yəni, float əslində özü də bir klasdır. Biz 3.4'ü yaradanda ondan bir, necə deyim, ondan bir obyekt yaratmış oluruz. Eyniylə bizdə də. Biz maşın klasımızdan bir maşın obyektimizi yaratdıq. Tamam mı? Gəlin bu klasımızın üzərində işləməyə devam edək. Və gəlin bu dəfə buna bir artıq atribut verdik. Yəni, onun state-ini, onun məxsus özelliklər göstərdik. İndi nə edək dostlar? Gəlin ona bir metod verək. Yəni, behavior, bir davranış olsun. Nə edə bilər dostlar? Gəlin bir info adlı bir funksiyada deyək. Və bu info adlı funksiyanda indi hələlik burada self yazıram. Dərsin davamında niyə burada self yazdığımı izah edəcəm. Çünki bu instance metodu. Metodların tiplərini çətində izah edəcəm. Hələlik sadəcə olaraq self olaraq yazırıq biz bunu. Və gəlin nəyə yazaq ki print open f model yazırıq self nöqtə model və daha sonra yazdıq print f mühərrik mühərrik haqqında məlumat olsun self mühərrik və bir yerində yazdıq print f qiymət olsun diye ki self nokta tamam. Bunu yazdım. İndi bunu tezden run edeceğim. Ve yeniden bir maşın objektini yazacağım. İndi ben maşın nokta 3 info yazsam, run etsem, burada gösterdiğim fonksiyonu ben burada çalıştırmış oldum. Tamam. Yani bu artık benim maşınımın yani behavior'ı bir özelliği oldu. Burada olan ben onun state'ini yani ona məxsus olan xüsusiyyətləri göstərdim. Yani başka bir funksiyon da bir yazar mesela def sürət artımı. Burada da self verək. Və yazaq ki, deyək ki, sürət artımı. Bərabər 50. Və burada yazaq ki, print. F-string yazaq. Sürət artımı. Sürət artımı yazmaq. Gəlin belə yazaq. Gəlin qiymət artımı yazaq. Deyək ki, maşınımızın qiyməti qalxdı. Qiymət artımı yazaq. Və qiymət artımı da olsun. Deyək ki, 10 qiymət artdı. Və yazaq ki, burada qeyd edək. Qiymət artımı. Qiymət artımı. Və buna F-string verək. Sürət artımı yazaq. Və yazaq ki, yeni qiymət. Self nöqtə qiymət self nöqtə qiymət dəqiq qiymət artımı.
Hatta gəlin bunu belə yazalım. Qiymət artımını özümüz təyin edək. Sıxlıq da yazar, bilər də yazar, qiymət artımı. Yəni, nə qədər qiymət artırmaq istədiyimiz özümüz belə. Burada yazar qiymət artımı və daha sonra sıxlıq nöqtə qiymətinin üzərinə yazar ki, deyək ki, maşınımızın qiymətini qaldırmaq istəyirik. Tamam. Və bunu yenidən rəna yiyək. Modelin büdcəsi, infosuna baxdıq. Gəlin belə yazalım. Maşın 3 nöqtə qiymət artımı. Və mən deyək ki, maşınımın qiymətini artırıram. Rana girəm. Burada, burada bunu string kimi götürüb ona görə. Tamam. Biz bunu birinci integer'a çevirməliyik. Çünki bunu string kimi götürmüş. Okey. Yəni integer'a çevirək. Rana girək. Yazdan baxaq. Maşın 3 info. Qiymət artımı var. Bəli. Bir boşluğu da qoyaq. Fərqəli. Okey. Nə oldu dostlar? Mənim maşınımın qiyməti əvvəl 50 min təyin etmişdim. Tamam. Artıq yeni qiymətdən sonra deyək ki, qiymət artıq funksiyası əlavə elədim və maşınımın yeni qiyməti artıq oldu 60 min. Bu nə oldu dostlar? Bu behavior, yəni klasın xüsusiyyət, yəni bir özünə məxsus olan bir davranışı oldu. Maşının qiyməti. Siz burada məsəl üçün sürət qoya bilərsiniz. Sürət deyək ki, sürət adlı bir state qoya bilərsiniz. Və daha sonra sürətin artırılmasını edə bilərsiniz. Və taksirəsi deyək ki, maşın sürəti artdı, maşın sürəti azaldı və yaxud maşın hərəkət etdi. Yəni bir sıra siz burada maşına məxsus olan behavioral metodları verə bilərsiniz. Amma maşının state, yəni maşının özünə məxsus xüsusiyyətlərini isə biz klası yaradanda, yəni ona məxsus olan xüsusiyyətlər isə klası yaradanda qeyd. Tamam. Və burada da bütün misallara baxdıq ki, yəni burada biz state-ləri və burada isə biz behavioral metodlara baxdıq. Yəni maşına məxsus olan bir metodlara baxdıq. Və self-i mən orada göstərmişdim dostlar. Python-da instance metodları yaradılarkən, indi instance metodları gəlib çatacaq. Biz self atributundan istifadə edirik. Yəni self atributu bir növ instance metodu olanda mütləq istifadə olunmalıdır və biz ondan bir növ obyekti istinad etmiş oluruq. Yəni, hansı ki obyekti yaradır ama həmin obyekti aiddir mənim göstərmək istədiyim behavioral, yəni metod, hansı metodu yazmaq istəyirəmsə, həmin yaradacağım obyekti aiddir. Tamam, bunu belə başa düşə bilərsiniz. Və dostlar, təbii ki, klaslarda da dəyişənlər olur və metodlar olur. Və klas dəyişəni iki növ var. Biri instance metodlardır, biri isə klas özür istəyirəm, biri instance dəyişənlərdir, yəni instance variables-dır. Digəri isə klas dəyişəni və yaxud da klas variables-dır. İnstans dəyişənləri obyektin özünə məxsus olur. Yəni, hər obyektin özünə məxsus qiymətlərə malik olur. Bunlar tamam. Amma klas dəyişənləri isə bütün klasa məxsus olur. Yəni, onu həm klasdan, həm obyekt vasitəsindən dəyişdirmək olur. Və biz klası yaradarkən hər hansı bir dəyişən təyin ediriksə, ona klas dəyişənlər deyilir. Amma init metodu ilə, qatılırsınız bunlar, burada init metodu ilə biz baxmışdıq. İnit metodu ilə təyin etdiyimiz dəyişənlər isə buna instance dəyişənlər. Çünki bu hər maşının, yəni burada maşın misalı, hər maşının özünə məxsus olan xüsusiyyətlərdir. Gəlin, necə cür ola bilər? Gəlin, yenidən bir test maşını yazaq. İndi, təbii ki, istisnalar var, amma demək olar ki, əksər maşınların təkərlərini sayı 4. Mən təkər bərabər 4 yazsam. Mən burada artıq bir klas dəyişəndir. Buna yadam. Çünki bu klasın bütün elementlərində, yəni bütün klas obyektlərində int formatda qalacaq. Amma deyək ki, initlə int yazıram və if vasitəsi ilə dəyişənlər təyin etmək istəyirəmsə, artıq burada mən instance dəyişənləri düzəltmiş olacağam. Mühərrik, qiymət və burada yəni self model və yazıram self.mühərrik və mühərrik və yazıram self.qiymət bərabər qiymət yazdım. Və indi gəlin bu klasdan bir dənə bir dəyişən düzəltdik. Bu olsun maşın 4 bərabər maşın və
Bunun çerçevesinde test. Olsun. Bir ekli. Bir dakika. Beş olsun. Bak kıymetinde bir ekli. 60 metre. Bu şekilde bir ekli. Ve şimdi dostlar. Ben burada yazsam print. Başın 4. Nokta. Hikâr. Ve print. Maşın nokta. İndi dostlar, burada bir maralı rakam. Fikir verirsiniz ise biri obyektir. Maşın klasından düzelttiğim obyektir. Digəri isə klasın özüdür. Mən bunları run eləsəm, hər ikisində də 4 qiymət alıram. Nəyə görə dostlar? Çünki klas dəyişənlərinə, yəni klasa məxsus olan dəyişənlərə, mən həm obyekt vasitəsilə, həm də klasın özü vasitəsilə giriş eləyə bilərəm. Yəni onun dəyişənini götürə bilərəm. Tamam, ama bu şeylerde keçmir yani. Instance dəyişənlərində deyil. Instance dəyişənlər var, kas vasitəsilə istiləmək olmaz. Yani bunu yadda saxlamaq lazımdır. Belə. Devam edeyim. Devam edeyim neyle? İndi keçək dərsimizin növbəti hissəsinə metodlar. Tek bir şey kalmadı. Yox, kalmadı. Okey. Demek dostlar. Bir daha sual Ha, verebilirim. bəli, buyurun. Bu sonda bu deməli təkrar bərabərdir 4 yazdı. Aha. Bu oldu deməli birinci model mühərrik instant da düzdür. Instant çaldı. Model Model mühərrik mat. mühərrik qiymət instans dəyişənlərdir. Yani obyekt dəyişənlərdir. Bəs təkrar ne oldu? Təkər klas dəyişən. Yani bütün klas. Yani belə deyim de her maşın yani ümumiləşdirsək, hər maşın Mercedes deyil. Hər maşın klasında Mercedes düzəltmir. Amma demək olar ki, bütün maşınların 4 təkəri var. Bütün klasa məxsus xüsusiyyətdir. Yani bu belə yani bu teker mesela bu tipli bir şeyde değişen bize necə kömək eləyə bilər gələcək? Yani yazanda necə bir faydası ola bilər? O birisi Tamam. instans değişenlerin fark etmez İndi müqayisədə. dersin önünde göster metotlara bakanda class instance metodlar olacak. Mesela için öyle bir fonksiyonlar, öyle bir klaslar yazabilir ki, onun içerisinde fonksiyonlar olabilir ki, biz tekse yani bir obyekti yok, bir obyekte məxsus özelliği yok, bütün klasa məxsus bir şey değişmek istiyoruz. Ve o zaman biz artık klas değişenler kömür edilecek. Mesela için hansısa bir xüsusi bir obyekte məxsus olan değişeni yok. Deyək ki, bütün klasa məxsus olan bir nəyisi dəyişmək istəyirik. Məsəl üçün, belə bir misal verim. Deyək ki, siz bir kurs üçün bir proqram hazırlamışsınız, tamam mı? Və orada o, tələbə adlı bir klasınız var. Hansı bir kurs varsa, təbii ki, o tələbələr var və onun haqqında proqram hazırsa, o tələbə adlı. Və həmin tələbənin qeydiyyatdan keçdiyi qrupu, məsəl üçün, deyək ki, siz qeyd eləmişsiniz, tədris mərkəzinin adını, deyək ki, Qalaktep qoymuşsunuz. Tamam. Və daha sonra o dəyişdi, dəyişdi və artıq Galaktik School olmadı, oldu Galaktik Kids və yaxud Galaktik AI, başqa bir şey oldu. Siz bir-bir bütün obyektlər üçün dəyişməkdənsə, bütün klas üçün onu dəyişməyimiz daha faydalı olur, daha məntiqli olur, düzdür mü? Bax, o zaman siz bir dənə klas metodundan istifadə edərək həmin o klas dəyişəni dəyişsəz, bütün artıq bütün klasda, çünki bütün klası şamil olur, düzdür mü? Orada artıq dəyişdiyinizə görə bu formada faydalı ola bilər. Ona görə bizə Onu klas da dəyişən gerek lazım. biz evvelceden biz bu klası kuranda o Galata'daki mesela orada yazardık. Tabii tekerin yerinde yazardık. Bəli. Yani ne diyeyim, siz onu qurmamışdan və artıq fikirləşməlisiniz də. Bunlar biz indi burada konsept olaraq baxırdık. Ama siz öz hansı bir proqram üzerinde işləyəndə artıq fikirləşməlisiniz ki, məsəl üçün, mən bunu klas dəyişəni üçün mü qoyum, yoxsa instance dəyişəni üçün mü qoyum? Yani onu nəzərə almaq lazımdır. Tamam. Ayet ne oldu? Sesim geldi mi? Ben de ses geçti. Sesinizi işitmedim son o. Az önce Tekrar. dedilerinizi Ha, işitmedim. tamam. Yeni geldi sesim. Aha gel. Ha, tamam. Onu artık biz klası yaradanda, onu artık özümüz fikirləşməliyik. Mesela çünkü mənim bir dəyişən verirəmsə, o bütün klasa mı aiddir, yoxsa her bir obyektin özüne məxsus olan, o özüne məxsus olan bir şey. Onu artık nəzərə almaq lazımdır. Ayet ne Aydın oldu? da çok sağ Aha. olun.
Buyurun. Bela. Demek dostlar, klaslarda metodlar, yani klastan tabii dedik state'lere ve metodlar olur. Onlar üç yere bölünür. Birinci instance metodlarda. Instance metodları dostlar, klas objekti vasıtasıyla yaradılır ve klas objekti vasıtasıyla çağırılır. Biri var, ikinci növ ise klas metodlarda. Klas metodları ise o klasın özünü vasıtasıyla yaradılır. Klas objektleriyle. Ve klas vasıtasıyla da çağırılır. Bir de var statik metodlarda. Statik metodlar ise dostlar ne klas ne de objekt vasıtasıyla yaradılır. Onlar özlerine müstakil olan bir metodlardır. Onlar ne klas ne işleri var ne de objektin özlerine işleri var. İndi tabii ki size qalba gələ bilər ki, bəs niyə görə bunu istifadə edirik? Biz klas yaradan da orada elə funksiyalar ola bilər ki, bizim nə klasımızdan, nə də objektimizdən bir onun işi olmaz. Sadəcə olaraq bizə bir proqram çalışdıranda, dərsin davamında izahlarla göstərəndə daha aydın olacaq. Biz onu istifadə edə bilər. Ona görə o statik metodlardan istifadə olunur. İndi hər birinə bir baxacağıq. Instans, klas və statik metodlar. Birinci başlayaq instans və yaxud instansiya metodlarından. Deməli olsun, instans metodları klas obyektin özünə məxsus olan metod. Və instans metodları yaradılanda biz məcburuq ki, ilk parametre olaraq self-i verək. Çünki onlar obyektlərə məxsus olduqlarına görə biz onlara ilk parametre olaraq self verməliyik həmişə. Və instansiya metodunu çağırarkən obyektin adı və təbii ki, metodun adı yazılır. Gəlin, belə bir şey düzəldək. Tamam. Gəlin, tələbə adlı bir klas tələbə adlı klasımızda nə olsun? Deyək ki, self olsun. Deyək ki, nə üçün düzəldək bu klasın tələbə deyil, data analiz panel məşğul olan. Onun SQL qiyməti olacaq. Daha sonra Python qiyməti olsun. Python. Və Excel-dan. Bu üç moduldan qiymətlərini təyin etsin və adını da təyin edin. Adı olsun. Bir de ID olsun deyək. Və bunları təyin edin. Self.add add. Daha sonra self.id beraber id. Self.sql mark beraber sql marka. Daha sonra self.python mark beraber python marka. Python'dan aldığı kıymet ve self.excel marka da yazar ve excel. Böyle bir klas değil ve inşallah edin. İndi dostlar, deyək ki, mən tələbənin ortalama qiymətini hesablayan bir funksiya düzəltmək istəyirəm. Və tələbənin ortalama qiyməti fikirləşsək, əslində instans bir metod olmalı. Niyə görə? Çünki bu hər tələbənin, yəni hər obyektin özünə məxsus bir funksiyadır. Ona görə, mən yazaq, def ortalama. Tamam. Və dedik ki, instans metodları, yəni instansiya metodlarını düzəldərkən biz ilk olaraq self-dən istifadə edirik. İlk arqument olaraq self-i veririk. Və deyək ki, bu bizə qaytarsın ortalama qiymətini. Ortalama qiymətini hesablayaq. Üç fəndimiz var. Yəni self.sql mark, self.python mark, self.excel mark. Və bunu da seçelim. Tamam. Okey, bunu hazırladım. İndi gəlin bundan bir obyekt düzəldək. Yazalım ki, tələbə 1 bərabərdir. Və tələbəmizin adı olsun Ayfan. Deyək ki, ID'si 18.00. Və bunun müştərinin qiyməti olmalı. Deyək ki, tələbə SQL'dan 90 alır, Python'dan 95 alır və Excel'dan 100 alır. Mən tələbə 1 obyektimi düzeltim. Tam tələbə 1'e. Okey. 5 xüsusiyyəti vardı. 5 xüsusiyyət dəyənmişdi və 5-ini qeyd. İndi nə istəyirəm dostlar? Gəlin print. Print. Tələbə 1. Nöqtə.
Mənim funksiyamdan eləsəm. Yaxud mənim rastlaşdı. Bir Aa, tam burada xəta eləmişim. Tələbə obyektini bu şəkildə yaratmalı deyil ama. Tələbəni bir eləməyi unutmuşum. Tələbə 1, okey. Tələbə adlı klasdadır. Mən qıran eləyək. Okey, 95. Deməli, mən burada nə elədim dostlar? Mən instans metodu yaratdım. Yəni, hər bir obyektin özünə məxsus olan bir metodu yaratdım və ona görə də self-dən istifadə edim. Self, biz obyektə istinad kimi başa düşə bilərik. Yəni, bir obyektə istinad edirik. Və daha sonra hər bir obyektin, yəni hər bir tələbənin özünün SQL qiyməti də var, Python qiyməti də var və Excel qiyməti də var. Və onlardan istifadə edərək mən tələbənin ortalama qiymətini hesablamış oldum. Tamam. Ona deyirlər instans metodu. Digər bir metod növü isə dostlar, klas metodlardır. Klas metodları isə dostlar, hər hansı bir obyektin yox, bütün klasla əlaqədar olan metodlar üçün istifadə olunur. Və klas metodlarını çağırarkən biz at klas dekoratörünü onu göstereceğim. Dekoratörünü istifadə edirik. Və ilk argument olarak CLS yazın, yəni klas yazıram. Necə ki, instans metodlarda ilk argument olarak həmişə self yazma məcburiyyətindəydik. Eyni ilə də klas metodlarında da ilk argument olarak biz CLS yazmalıyıq. Tamam mı? Gəlin yeniden işləyək. Tələbə adlı klasdadır. Tamam. Və tələbə adlı klasımızdan eləyək. Bir klas dəyişəni yaradaq. Deyək ki, kursumuz bir anda olsun. Yaradı. Tamam. Onu yaradı. Və yenə də birinci klasımızı initialize eləməliyik. Deməli olsun. Self. ID. SQL. Qiyməti. Python qiyməti. Və Excel qiyməti. Və burada yazırıq self.sql self.add bərabər add self.id bərabər id və yazırıq self.sql bərabər sql və yazırıq self.python mark bərabər python mark self.excel markdan bərabərdir Bu şekilde yazdım. Bu bizim klasımızı inşallah zerredik. Ve indi dostlar, gəlin neyiniye? Gəlin bir klas metodu yaradık. Klas metodumuz ne olsun? Diye ki, def. Ve klas metodunu yaradık da bu add klas metodu bu dekoratörden istifadə olunur. Ve klas metodumuz ne olsun? Diye ki, info yazar. Və ilk argument olaraq da burada CLS verməliyik. Class metodlarının özəlliyi olur. İnstansda self veririk, class metodlarında da CLS veririk. Və burada nə olsun? Yazaq print tələbə. Yazaq ki CLS nöqtə kurs. Burada hepsini koymamışım. Hepsini koymamışım. Kursunda hazır ol. Bu info metodudur. Və deyək ki, bir dənə metodda yazmaq istəyirəm. Məsəl üçün, belə bir Okey. Devam edeyim. Deyelim ki, başka bir metodu yazmak istedim. Ve
Məsəl üçün, qərara gəldi ki, biz kursumuzdan dəyişirik. GovTech School olmasın, AI School olsun. Və burada ama yenə mənə lazımdır, class metodu lazımdır. Çünki mən class dəyişəni dəyişəcəm. Yəni, ümumi belə yadda saxlaya bilərsiniz dostlar. Instance metodları həmişə instance dəyişənlərini işləmək üçün istifadə edirsiniz. Class metodları isə class dəyişənlərini işləmək üçün istifadə edirsiniz. İndi mən burada sadə example-la göstərdim, amma yəni sadə olaraq belə yadda saxlamaq olar həmişə. Def, deyək ki, change name yazaq. Və burada serialize yazaq. Okay. Deməli, burada qeyd edirik ki, serialize kurs bərabərdir. Artıq deyək ki, artıq işte oldu, AI super. Tamam. Və təbii ki, digər metodlarınızı da yaza bilərsiniz. Ortalama. Bu artıq instance metodu. Və burada ortalama olanda nə var? Bu bizə return edildi. Self nokta. Tamam, just self. Okay, return. Self nokta. Scale mark da qaytarsın. Gəl. Self nokta. Python mark. Ben Okay, her şey Python'la tekrar sort nokta Excel'ma. Ve bunu şöyle tamam. Demek ki bir tane instance metodumuz var, iki tane de class metodumuz var. Bunu run edelim. Tamam. İndi neye bakacağız? Gəlin yenə dur. Tələbə adlı bir. Tələbə kütüldəyik. Tələbə klasımız da tələbə ki. Burada nələrimiz var idi baxaq. Tələbə adı var idi. Ayrısı var idi. Qiymətlər var. 90, 100, 93. Qeyd edəyək. X no argument kimi görə. Adası səhv etdik. Mənim üzr istəyirəm. Aha, bəli. Bəli. Burada indi tələbə klası nə oldu? Axı orada iki dənə klas metodu yazdınız. Klas o def ortalama. Karıştırdım mən heç anlamıram. Klas Bak. hansıdır? Əvvəlki instant hansıdır? Obyekt hansıdır? Mən çox karıştırıram. Baxın, bax, belə deyim. Tələbə klasdır. Tamam mı? O tələbə, bax bu yazdığım var ha, tələbə. Bu klasdır. Bundan düzəltdiyim tələbə bir tələbə iki isə obyektdir. Tamam mı? Buradan aydındır. Aha. Aha. Klasın neler aittir biz? Ha, indi klasında bir klas dəyişənlər olur. Bir de obyekt dəyişənlər, instance dəyişənlər olur. Hansı dəyişənlər ki, bütün klasa aiddir? Məsəl üçün, kurs deyək ki, hansı bir kurs üçün deyək ki, bir proqram hazırlayır, tamam mı? Həmin kursun adı, yəni bütün tələbələr üçün eynidir, düzdürmü? Onu mən klas dəyişənin içərisində verirəm. Amma bir də var tələbənin özünə məxsus olan xüsusiyyətləri. Adı, ID-si və deyək ki, fərqli data analitika üzrə deyək ki, məşğul olur və hər fənn üzrə də qiymət alır. Tamam mı? Bu isə artıq olur instance dəyişənləri. Bu da aydın oldu. Aha. İndi dərsində əvvəl necə qeyd eləmişdik? Hər bir klasın bir state, yəni xüsusiyyətləri və atributları və metodları olur. Düzdürmü? Və bu metodlar da class metodları, instance metodları və static metodları bölünür. İndi hələ static metodları kənara qoyaq, static metodları onda. Class metodları və instance metodları. Class metodları class dəyişənləri ilə işləmək üçün istifadə olunur. Baxın, məsəl üçün, bizim burada class dəyişənimiz nədir? Kursdur, düzdürmü? Kurs bizim class dəyişənimizdir. Ama bu SQL qiyməti, Python qiyməti, Excel qiyməti nədir? Instance dəyişənləridir. Yəni, obyektin özünə məxsus olan dəyişənləridir. Tamam mı? Və biz nə vaxt ki class dəyişənlərlə işləyirik, fikir verin, biz burada class dəyişənlə iş görmüşük. Və yaxud da adını dəyişmək istəmişik, yenə class dəyişənlə iş görmüşük. O zaman class metodlarından istifadə edirik. Və burada da qeyd edirik ki, bu class metodudur. Yəni klasın class dəyişənlərinə aid. Amma instance dəyişənlərində nəsə yazmamıza ehtiyac yoxdur. Sadəcə olaraq ilk parametre olaraq self veririk. O self, yəni obyektin özünə aid olduğunu bildirən bir metodudur. Aydın oldu bu da. Ha, okeydir. Klas
Aha. dəyişənlərini harda yazırıq? Öz klas, ki bilək ki, bu klasa aiddir, Ha. bu institutu aiddir. Tamam. Bak init metoduyla ne değişenler düzeltirsizse bu instanstır. Ama klası yaradandan sonra, bak klası yarattığa diye ki tələbə klasını düzdü mü? 2 nokta koydum. Unit'e başlamamıştan onun yukarısına verdiğimiz değişenler ise klas değişenler. Aydın oldu? Aha. Ha, tamam, güzel. Deməli, mən burada onu səhv eləmişdim ki, indentation unutmuşdum. Bunlar hamısı kənardaydı. Biraz göstereyim. Normal, çünkü bu klasın içinde olmalıydı bunlar hamısı. Ona göre hata verdi. Run eləyə bunu təzdən. Təzdən run eləyə. Okey, işlədi. İndi neyini yiyək? Gəlin, yazaq print. Tələbə 1. Neyini bir dəqiqə. Neyini görəm? Aa, özür dilerim. Tələbə 1 deyil. Tələbə 2. Tamam. Aha, okey. Bundan işlədim. Tələbə qalxı tək kursunda təhsil aldım. İndi mən bir şey eləməyə çalışdım. Yazdım tələbə nöqtə ortalama. Bunu run eləsəm, mən burada xətayla rastlaşacağım. Niyə görə mən burada xətayla rastlaşdım dostlar? Çünki tələbə bir klas idi. Ama ortalama isə instans metodu idi. Tamam, yəni bir dəyişən olmalıdır ki, mən onu göstərə bilim. Bax, ona görə mən burada xətayla rastlaşdım. Bir tələbə obyektim yox. Mən tələbə klasından çalışdım ki, ortalama qiyməti çağırdım. Ona görə xətayla rastlaşdım. Və yaxud da yazsam ki, print tələbə 1 nöqtə ortalama yazsam. Artıq bu dəfə mən heç bir xəta almadan necə deyirlər, adı göstərmiş olacağım. Belə. Mən nəyi göstərmək istəyirəm burada? Hə, change name. Deyək ki, mən nə eləmək istəyirəm? Yazdım. Tələbə 1 nöqtə change name. Hətta tələbə 1 yox, yəni klasa dəyişək. Tələbə nöqtə change name. Funksiyanı çalışdırdım. Tamam, adı dəyişdi. İndi mən yazsam ki, print tələbə 2 nöqtə kurs AI school. Niyə görə baş verir dostlar? Çünki tələbə Çünki change name bir class metoduydu. Yəni bütün class üçün olan dəyişəni dəyişəndən işləmək üçün. Və mən class metodu vasitəsilə, yəni change name adı dəyiş vasitəsilə də kursun adını dəyişdim. Galaktik School'un AI School qoydum. Və artı o bütün instanslara təsir elədi. Fikir verirsiniz, tələbə 2.kurs yazdım. Yəni görün ki, tələbə 2 hardadır. Mən artıq AI School formasında qarışdım. Tamam. Yəni bu da class metodunun bir özəlliyidir. Belə. Bunu da danışdıq və gəldik sonuncu metoduna. Deməli, bu metod nədir dostlar? Bu metod statik metodlar. Statik metodların özəlliyi odur ki, dostlar, statik metodlar nə klas, nə də hər hansı bir obyekt atributu ilə əlaqəsi yoxdur. Biz statik metodları hər hansı bir əməliyyatlar üçün yaza bilərik. Və yaxud da hansı bir əməliyyatlar üçün belə funksiyalar yaza bilərik. Deyək ki, klasımızın ortasında bizə məsəl üçün faktorial hesablayan bir funksiya lazımdır. Və yaxud da tələbənin qiymətini hesablayırıq, amma elə bir funksiya yazmaq istəyirik ki, qiymət yerinə A, B, C, D bu formada qayıtsın. Tamam. Yəni, rəqəm olaraq yox, ortalama olaraq yox. Qiymət əsasında tələbənin A, B, C və yaxud da D və yaxud da fail qiymətini ala bir funksiya kimi qaytarsın. Və necə ki, class metodlarını biz at class metodu ilə yazırdıqsa, statik metodlarda da at statik metodu yazırıq. Yəni, onda dekorator olur. O dekoratordan istifadə olunur. Gəlin funksiyamızı böyüdək. Deməli, yazalım. Class. Hələ bir yazalım. Və əslən burada kursa ehtiyac olmayacaq. Nasıl yazalım? Bərabərdir. Ama tekrar tekrar yazacağım ki gözümüz alışsın ve nece obyekt, nasıl obyekt yaratırız bu bize daha rahat olsun. Rayada kütle init ve burada lazım self add id build writing ve exit bunları yazdım. Daha sonra self nokta
Adı. Adı beraber eləyək. 4 nöqtə. Aydın. Aydın beraber eləyək. 4 nöqtə. SQL mantığı. Beraber eləyək. Nəyə SQL görə mantığı. bunları bərabər edirsiniz ki? Aha. Bu nəyə görə bərabərdir? Ya da dərs əvvəlində mən qeyd eləmişdim ki, bu adla bu ad eyni şey deyil. Burada yazdığım ad odur ki, mən bu klasıma bu atributu təyin edirəm. Yəni mənim klasımın ad adlı bir atribut olacaq və yaxud da ID adlı bir atribut olacaq. Tamam mı? Və daha sonra bərabər də ad yazmalıdırsa onu demək istəyirəm ki, onun qiyməti də burada verdiyim ad parametri var ha, ona bərabər olacaq. Aydın oldu. Yəni mən obyekt bir klas üzərindən də, bir klas üzərindən onun xüsusiyyətləri olur. Onun xüsusiyyətlərini mən təyin edirəm. Həm adı olacaq, ID-si olacaq, SQL. Və həmin o xüsusiyyətlərin qiymətləri də mən klası yaradanda verdiyim bu parametrlər var. Bax, bunları təyin elədiyim qiymətlərə bərabər olacaq. Ona görə. Aydın Orada oldu. məsələn sef nöqtə ad yerinə məsələn sef nöqtə name yazıb bərabərdə tutalım ad ilə yazsaq elə uyğun olur. Sef Saf. nöqtə ad yox sef nöqtə name tutalım yazdıq. Hə, sıfır Yəni nöqtə neyin beraber name ad yaza bilərsiniz. a Bəli. aha. Bəli, yaza bilərsiniz. Olar. Aha. Əsas odur ki, buradakı ilə bunlar uyğun gəlsin. Nəyə bərabər olduqları. Aha. Yəni, burada necə Tamam. istəsəz verə bilərsiniz. Hər Tamam. gün. Deməli, yazaq. Self nöqtə. Python artıq 21-dir. Tamam, mən bunu da dəyən göstərim. 10 dəqiqə istirahat edək, sonra devam edək. Self nöqtə. Bu dərslər biraz sizə çətin gələ bilər, amma narahat olmayın. Yəni, ilk dəfə də ola bilər. Yox, olmalı deyildi. Praktiki dərslə də özümüz klaslar falan yaradanda daha rahat olacaq. Okey. Həli bura qədər düzəltdik. Klasımız haqqında inşallah izlədik. Daha sonra sizə bir 10 dəqiqəlik fasilə götürək, indi 21. 8.31-də inşallah qayıdıb statik metodları keçərik. 10 dəqiqədən sonra görüşərik.
Okey. Tamam eləyək dostlar. Deməli, statik metodlardan danışırdıq. Tamam. Gəlin birinci statik metodlardan əvvəl bir dənə instant metodu düzəldək. Ortalama qiymət olaraq. Və burada təbii ki, self olacaq. Çünki instant metodu bu. Və bu bizə return edir. Deməli, self.sqlmark self. Python mark self nokta ve diye ki dostlar ben öyle bir funksiyon yazmak istiyorum ki ben talebenin geçip geçmediğini bildirsin yekunda yani taleben sonunda talebenin sonunda geçip geçmediğini statüsünü göstersin ve hangi kıymet aldığını bana bildirsin ve bunu ne instance yani ne obyekt değişenleriyle, ne de ki class değişenlerinin bir alakası yoktur. Ve bunu ben necə edirlerim? Static metod vasitəsilə. Deyək yani yazar ki, bez, ilkün, nəticə. Ve static metodların ne class'la ne de obyektlerle bir alakası olmadığını, yani onlardan bir asıllıq olmadığına göre, biz burada ne self ne de CLS vermek mecburiyetinde değil. Biz burada istediğimizi verebiliriz. Diye ki, ben yazdıram burada yekun ortalama. Yani bu değişeni vereceğim içerisinde. Buradaki şartları yazar ki, yekun ortalama 50'den böylece. O zaman yazar print 50'den. Tamam. Siz kursu tamamlarız. Ve bunun içerisinde bir de if verə bilərik. Məsəl üçün yazaq ki, yekun ortalama 90'dan böyüdürsə print qiymət a burada bir de else yazaq yekun ortalama böyüdür 80'dirsə print qiymət b ve bir dənə belə daha basit. Bütün ortalama böyüdür 70 ise yazarken bilmez. Değil. Ama 50'den aşağıysa yani artık alırsa gibi ben yazarken print yazarken kursu tamamlayan. Deməli, ben burada ne yazdım? Bir statik metod yazdım. İndi gəlin tələbə obyektini düzəldək. Tələbə doğru ayrıca kimin və qiymətlərini verəydik. 90, 70, 60. Belə bir qiymət alıb. Burada bunu yazdım. Tamam, bunu verdik. İndi mən burada ne yazacağım? Birinci gəlin ortalama qiymət hesabıya. Tələbə 5. Ortalama qiymət. Tamam, 73.33 falan alıb qiymət olaraq. Və indi görmək istəyirəm ki, mən tələbə kursu keçibmi, yoxsa keçməyimi. Mən bunu necə yazacağım? Print. Belə tələbə. Nöqtə. Bütün nəticə. Və bunun içərisində mən qiymət verirəm. B kimi yazacağım. Tələbə 5. Nöqtə. Ortalama. Deməli, burada nə olacaq burada? Birinci tələbə 5 obyektimdən nöqtə ortalama qiymət funksiyasında. Mənə bir qiymət qayıtsın. Çünki burada return yazmışam. Düzdür mü? Və daha sonra həmin bu return-dən qayıdanı mən burada argument kimi verəcəm. Bunun içərisində argument olaraq verəcəm. Tamam, bunu öyrənəsəm. Siz kursu tamamladınız. Qiymət olaraq da C aldı. 70'den yukarı idi. Aha, 70'den yukarı C olaraq almışdı. Gəlin biraz bunu dəyişək. Deyək ki, kurs olsun. Bunun içərisində yox verək. Bunu da yetmiş verək. Tərzən yada da ortalama qiyməti və rəni təəssüf kurs tamamlayı bilməz. Yəni, bu da statik metod dostlar. Statik metodlarda bizimlə
Class dəyişənlərindən nədir ki, şeydən biraz, nə də instance dəyişənlərinin heç bir hesabımız yox. Biz ona istədiyimiz arqumenti, məsələn, deyilən ortalama arqumenti, parametrini özüm verdim. Və daha sonra da onun qiymətini hesablayıb bir tələbənin kursu keçməlidir, burada qeyd edilir. Bu da statik metodlarından. Belə, devam edelim neyle? Inheritance'la. Bugünkü dersimizde çok topikler var. Eğer karşılık olsa, harda o zaman tezden soruşun izah edemeyim. Biraz da çetin olacak bu ama naratonu yani o kadar çetin bir şeyler değil. Saz sonra mevzu olarak çok geniş mevzu. Yani o günü biz tabii ki bir iki dersi kesip bitirebilmeliyiz. Mən paylaşacağım notda sizə əlavə resurslar paylaşmışam. Əgər o pini dərinliklərinə qədər öyrənmək istəyirsinizsə, həmin resurslardakı videolara da baxa bilərsiniz. Mən sadəcə olaraq sizə bir ümumi anlayış kimi vermək. Çünki yəni, Python'da o pini bilmək vacibdir ona görə. Belə, deməli, o pini nəyə keçirir növbəti? Inheritance. Inheritance nədir dostlar? Inheritance bir növ törəmə kimi bir şeydir. Yəni, bir klasın diğer klasdan törəməsi. Bunu parent child kimi başa düşə bilərsiniz. Yəni valideynlərdə olan özelliklər deyir ki, uşaqlarına keçir düzdür mü? Yəni inheritance da somehow bunu oxşayan bir mövzudur. Yəni bir klas diğer klasdan törəyirsə, öz parent klasını, yəni öz valideyn klasında olan xüsusiyyətləri özünə götürür. Bunu belə bir növ başa düşmək olar. Və inheritance bizə nə kimi imkanlar yaradır? Inheritance bizə dostlar klaslarımızı daha subklaslara, aşağı level klasları yaratmamıza imkan yaradır. Yəni çox geniş bir klas obyekti yox. Deyək ki, məsəl üçün biz tələbə üzərində işləyirik, düzdür mü? Deyək ki, mən tələbə adlı bir klasımı yaratmışam. Amma tələbə artıq məndə fərqli-fərqli qruplar var tam kursumuzda. Və onların hər birinə aid olan ayrıca bir klas düzeltmek istedim. Ama olan her birinin ortak xüsusiyyətləri de var. Düzdür mü? Mən bir tələbə adlı bir parent klas düzeltsem ve daha sonra ondan törəyən başka klaslar düzeltsem deyək ki, data science tələbə qrupu, data analitik olsun veya da front-end qrupu olsun. Onlardan törəyən bir tələbə qrupları kimi klaslar düzeltə bilərəm. Ama mənim əsas tələbə klasımda elə xüsusiyyətlər var ki, məsəl üçün, istər data analitikada olsun, tələbə və yaxud da digər kursda olsun. Onun adı var, düzdür mü? Özü məxsus ID-si var. Amma əgər o data analitikaya təhsil alırsa, onun fərqli subjektlər üzrə, fərqli fənlər üzrə qiymətlər olacaq. Yox, frontend öyrənirsə, onda onun başqa dərslər üzrə qiymətlər olacaq. Yəni, inheritance bizə imkan verir ki, bir əsas ana klasımız olsun ki, bütün nə ortaq xüsusiyyətlər varsa, orada qeyd edin. Amma daha sonra onun törəmə klaslarda isə həmin o törəmə klaslarının özlərinə məxsus olan xüsusiyyətləri qeyd edir. Gəlin indi elə həmin o tələbə klasımızın üzərindən bunu davam edək ki, mövzumuz daha rahat olsun. Deyək ki, tələbə adlı bir klas gördük. Bunu ilk yazırıq. Burada self yazaq, ad olsun, soyad olsun və id olsun. Yəni, o bütün tələbələrin bu özellikləri var. Dörd bərabər ad, bərabər ad yazar. Dörd nokta soyad bərabər soyad yazar. Self nokta yaş bərabərdir, yaş yazar. Özür istəyirəm, yaş yox, id. Dörd nokta id bərabərdir, id yazar. Deyək ki, bu klasımızı mən də. Və burada bir dənə funksiya da yaza bilərik. Nə funksiya da yazar? Yəni hətta belə bir dənə də özəllik bağlayıb bura. Ödənişin ödənişin registrasiya alalım. Registrasiya stop cihazı alalım. Və self nokta ares beraberdir. Registrasiya stop cihazı. Burada ne metodu yazar? Gəlin tələbənin registrasiyanı tamamlayıb tamamlamadığı haqqında bir funksiya qeyd edək. Burada ki def registrasiya
Tamam. Ve burada mən self koyacağım çünkü instance noktadır. Ve bunu necə qeyd edelim? Yazaq ki self nokta rs beraber. Yani tələbə artıq ekstrasını tamamlısı bir noktadır. Ve print yazaq qeyd yaptı. Tamamlayalım. Hatta gəlin bir edelim. Gəlin buraya ekstrasiya statını silək. Default olarak onu false qeyd edelim. Yani bunu da eləmək. Məcbur deyilsiniz burada olan tüm parametreler bir-bir qeyd edilsin. Əgər hansı bir dəyişəni avtomatik olarak vermək istəyirsinizsə, bu formada verə bilərsiniz. Self noktada false, yəni registrasiya tamamlanması, registrasiya statı hər yer olaraq false-dur. Hər iki tamamlanmıyor. Ama bir funksiya yazırıq, registrasiya tamamlanır və daha sonra təyin edirik buraya və print edirik ki, tələbənin qeydə tamamlanır. Böyle bir funksiya yazırıq. Bunu run edək. İndi neyindir? Gəlin tələbə bir düzəldək. Beraber. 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 Ve adı olsun. Bakan. Adı olsun. Niye böyle? Burada bakalım. Ama burada registration vermek. Bu nasıl siz de demem seçmem burada niye göre def yazmışım. Bu klas olmalı. Tamam, bunu run edeyim. Okey, her şey kaydısından. Bir an burada böyle saf olmamalı. Burada def yazmıştım. Klas yazmalıyım. Okey. Ben daha demem. Tələbə 1. Nokta. RS yazar. Default olarak false veririm. Ve tələbə 1 nokta. Regis tanımlanmak yazsa. Tamam, mesela tələbə gəlir tamamlanır və tələbə baxan buna tələbə 1 nokta arayış statusuna baxaq artıq pro olaraq qayıtdı. Çünki tələbənin registrasiyasını tamamlamaq artıq pro olaraq da təyinləmişdir. İndi inheritance qaydalı dostlar. Yəni bu normal dediyimiz klas. İndi biz general bir tələbə klası yaratdıq. Amma mən istəyirəm ki, mənim hər qrup üçün də ayrıca bir klasım olsun. Fərq edildiğimiz kimi data analitika grubu üçün ayrıca klas olsun. Frontend üçün, backend üçün, her bir Python kursu üçün ayrıca bir klaslarım olsun. Ama bir məsələ var. Həmin o klaslarda olan tələbələrin də bu üç özelliği mütləq şəkildə olacaq. Düzdür mü? Adları, soyadları və aidləri olacaq. Ona görə mənə lazımdır ki, mən inheritance, törəmə klası düzəldim. Bu necə edildi? Klas. Deyək ki, data analitika üçün Python klası. Python tələbə. Bunu birinci yazandan sonra dostlar, burada kimi ötəriz açıyor. Bu kimi ötərizlerin içerisinde yazacağımız bizim hardan, hansı klasdan törəmə olduğumuzu qeyd etmək üçün. Mən hardan törəyəcəm? Tələbə klasından bunu törəyəcəm. Düzdür mü? Daha sonra iki nöqtə qoyuruq. Amma bundan iş bitir. Burada yenə yazırıq. Definite. Ve gelin A, soyad, ID ve Python klası olduğuna göre gelin yazdık bir Python var. Python kıymet. Kayıp yazdık. Kayıp olan sayı geliyor yani. Okey. Bunu da yazdık.
İndi burada bir məsələ var. Arası da burada verilməliyəm mən. Arası da burada verilməliyəm. İndi burada dostlar, burada bir məsələ var. Biz bunu tələbə klasından qeydlədiyimizi burada qeyd elədik. Yəni tələbə klasından törədimi. Python tələbə klasından törədimi qeyd elədik. Bir de burada yazırıq super nöqtə init. Ve daha sonra yazır. Ad, soyad, ID. Hiç arası mı acaba ihtiyaç yok. Ad, soyad, ID. Bu yazdığım dostlar. Yukarıda bir qeyd edilir diye. Self nöqtə ad, soyad, self. Bunu bir növ əvəz edici kimidir. Yani artık mən əsas klasdan teoremi olduğunu göstərdiyinə görə mənə ehtiyac yoxdur ki, bir-bir təzdən yazam ki, self nöqtə ad, self nöqtə soyad. Bu şekilde yazmama ehtiyac kalmadı. Artık super nöqtə init yazarak ad, soyad, ID ve bunu mal olarak qeyd edelim. Ama yerdə qalanların yazalım. Self nöqtə Python qiymət beraber Python qiymət self nöqtə qayıb beraber de qayıb. Bunu da qeyd edelim. Burada bir tapamız yoktu. Yok. Tamam. İndi neyini? İndi yazalım ki dev statü. Self yazalım burada. Tamam, ben bir burada self tamam. Dev statü yazalım ve burada qeyd edelim ki print. Hatta kendileri yazmıyor. Yazalım? Kendileri yazmıyor. Python yazalım. Okay. Tamam ya yazar kayıp sayında burada geldik. Tamam. Tamam. Bunu anlayabiliriz. Şimdi gel Python tələbə klasından bir tələbə. Status tələbə. Evet, bir obyekt tələbə. Bu da olsun tələbə 6 beraber. Tələbə Python 1 beraber. Ve burada artık ben Python tələbədən. Tələbə Python. Tamam. Python tələbə. İndi mən burada yenə də ad versəm. Deyək ki, qıza bir daha sonra ID-si olsun. Bitmin. Python qiyməti 90. Qayb çox. Bunu print edelim. İndi mən yazsam ki, print tələbə Python 1 nöqtə RS. Bunu mən eləsəm, bu mənə false qaytarır. Dostlar, fikir verin. Mən burada Python tələbə klasında ARES haqqında heç nə qeyd eləməmişdim. Düzdürmü? Amma heç nə qeyd eləməmə baxmayaraq, mən buradakı ARES'i default olaraq, yəni registrasiya statusunu false olaraq qeyd elədiyimə görə, baxmayaraq ki, mən Python tələbədə heç nə qeyd eləməmişdim, o yenə də burada da öz statusunu göstərdi. Yəni, ona məxsus olduğunu göstərdi. Nəyə görə? Çünki Python tələbə klası tələbə klasından törəmişdir. Və yazsam ki, mən tələbə Python 1 nöqtə regis tanımlanı yəni. Nə oldu? Tələbən qeydə tanımlandı. Və tərəfdən baxsam, print tələbə Python 1 nöqtə arif yoxlasam, görəcəm ki, bura olduğunu mənə qaytardı. Deməli, biz burada nəyi göstərdik? Inheritance-ı gördük.
Yəni mən burada bunu təyin eləmişdim. Yəni ana klasımı burada düzəltmişdim. Daha sonra ondan bir törəmə klas düzəltdim. Törəmə klas düzəltmə baxmayaraq mən hələ də ana klasımda olan funksiyadan, yəni metodundan, onun behaviorundan istifadə eləmiş oldum. Bu da yəni inheritance-ın özəlliyi. Bizə icazə verir ki, həm öz klasımızda olan, həm də digər klasda olan istifadə edelim. Ya dostlar, bir məsələni də qeyd edeyim. Inheritance single level olur, bir de multi level olur. Single level inheritance indi gördüğümüz misal olur. Yani bir klas bir klastan türedir. Ama multi level inheritance ise bir klas iki klastan türeyebilir. Gel bunu böyle sadece göstereyim. Diye ki, yazıram klas A. Ve neymiş? İnşallah yazmak içerisinde sadece print A klası yaradım. Ve bir tane de başka bir funksiyon. Funksiyon B. Burada yazalım. Print funksiyon bir çağırıldı. Ve bir tane klas güzel ve open class B. Ve bunu da initialize diye yazalım. Init self. Ve daha sonra yazalım. Print B klas yaradıldı. Burada da bir tane metodu vereyim. Open death. Def ya da funksiyon 2 bunu da qeyd edək. Print funksiyon 2 çağırıldı. Okey. Bir daha klas düzəltdik və hərəsinin içərisində bir funksiya verdik. Sadə bir misal. Və indi mən multilevel inheritance necə olur onu göstərəcəm. Yazırıq ki, klas C. Və daha sonra onun içərisində hansı klasların törəmə klas eləyiriksə, onun adını bil. Mən burada qeyd elədim C klasını, A və B klasının törəmə klasını da. Bu mənə nəyə imkan verir dostlar? Həm A klasına məxsus olan özəlliyi və metodları, həm də B klasına məxsus olan metodları mən istifadə edə bilərəm. Yəni, def, init, sadəcə bu self var. Print D klası yaradıldı. Ve def funksiyon 3 yazar. 3 funksiyon 3 tamam. İndi ben bunların hərəsindən bir obyekt düzəldəcəm. Yazacağım ki, klas A bərabərdir. A klasının bir metodu da tam A klası yaradıldı. Klas B. B klasından bir obyekt düzəldik. Ve klas C. C klası. İndi dostlar, mən klas C. Klas A. Nöqtə. Funksiya. Ancaq bir çağırabilirim. Ne oldu? Memory tipi aldı. Ha, self'i qeyd edememişim. Bakalım. Self. Çünkü var. Instance method bunu keçdi qeyd etdi. Self yazdı. Okey. Bu da zamanı diye. Tamam. Funksiya bir çağırıldı. Ve after class B'de nokta. Yalnız funksiya 2'nin çağırıldı. Mən class B nokta funksiya 1 yazsam. Mənə xəta verəcək. Çünki class B-nin funksiya 1 adlı bir funksiyası yoxdur. Amma fikir verin class C-dən alacaq. Class C, mən həm class C-ni buraya yazmışdım. Nöqtə. Funksiya 1 də çağıra bilirəm. Undefined. Nəyə görə? Telefonu yaratdıq. Ben yaratmıyor. Klas C'ni yarattık. Okey.
Biz neye göre burada hata verir? Basit nokta noktaya bir. Marmara'da niye göre? Saklasın yarattı. Müşavayı verdik. Adam B'den tuvalini getirdik. Tamam. Biz neye göre mantıklı olmalıydı da? Burada. Sözünün ilk harfini B harfine yazmışsınız. Ona göre olabilir. Nereye yazmıştım? Hadi. Aşağıda yazılandı. Hadi sildim o şu. Tamam. Diğer tarafa da bakalım. Klas C beraber C. Ben ne diyeyim? C klas yaratıldı. Klas C. Nokta. Fonksiyon. Ha. İşte. Yani her sefer yapacağım. Fonksiyon 1'i de çağırabilirim. Klas C. Nokta. Fonksiyon 2'yi de çağırabilirim. Ve klas C. Nokta fonksiyon 3'ü çağırabilirim. Yani dostlar C klası hem A ve B klasının teoremi olduğuna göre hem A'da hem B'de hem de özünde olan fonksiyonları rahatlıkla çağırabilirim. Buna multi-level inheritance'dır. Yani bir neçe klastan teoremi olan klas. Ve multi-level inheritance sitesi iki klastan bitir. Yani level siteye kadar burada klasları verip onun teoreme klas eleyebilirsiniz. Bu mümkün. Düz ama programlaştırmada en çok single level inheritance'dan istifade olunur. Multi level'dan çok nadir hallarda istifade olunur. Belki de istifade olunur. Yani çok az hallarda istifade olunur ama bilmenizde fayda var. Nöbette mevzumuz ne dostlar? Bundan sonra bir neçe mevzumuz kalıb. Eğer bugün çatdırmasaq sabah növbət dersini devam edelim ama sonra devam edelim. Nöbette mevzumuz dostlar slotlar. Slotlar əsas özelliği dostlar. Slotların belə xüsusi spesifik özelliği nədir? Biz bir klası yaradanda ona hansı xüsusiyyətləri veririksə, həmin xüsusiyyətlərdən başqa bir xüsusiyyət əlavə etməyimizə icazə vermir. Yəni, mən burada nə demək istəyirəm? Deyək ki, bir A klası yaradıram və initialize beləmək istəyirəm. Həmin A klasını. Felt x1 və x2 özellikleri var. Ve burada yazacağım. Self.x1 beraber x1'e. Self.x2 beraber x2'ye. Olur abi. Şimdi A klasından bir klas çıkardım. A beraber. Objektif A klası. Bu olsun 21. Bu da olsun 15. Tamam. Ve hemen yazsam ki print A.x1. Yani 21 verecek. Ve print A nokta eksik yazsam ben 15 vereceğim. Şimdi ben dostlar bu obyektime yeni bir atribut əlavə eləmək istesem A nokta eksik beraber 19 yazsam artık ben yeni atribut əlavə eləmiş olurum. Ve yoxlasam print A nokta eksik yazsam ben 19 qayıdacağım. Baxmayaraq ki ben burada qeyd eləməmişdim. Mən sonradan yani Python en güzel özelliklerinden budur ki, yani klasların işlemeye rahattır. Bize çok şey akses verir ki, biz rahatlığına değişe, atribut değişe, metod değişe, böyle şeyleri icazə verir. Baxmayaraq ki, x3'ümü ben initializer'in de qeyd eləməmişdim. Mən sonradan onu, həmin atributu əlavə eləyə bildim. Ama dostlar, slotlarla biz klas düzeldiğindeysen, artık biz neyi təyin eləmişiksə, həmin atributları da saxlayırıq. Soruşa bilərsiniz ki, bu bizim nəyimizə lazım ola bilər slotlaşdırmasa. Slotlar dostlar yaddaşda daha az yer tutur. Yəni kodumuzun daha efficient, daha az yer tutması üçün, daha az yer tutması, daha sürətli çalışması, yəni hər növ kompüterdə proqramın daha rahat çalışması deməkdir. Bu məsələlərə görə slotlar bizə kömək edir. Və slotlarla işləyən zaman diqqətli olmaq lazımdır. Əgər bir klası yaradarkən siz təyin eləmişsinizsə ki, məsəl üçün, falan falan atributlar olacaq və başqa atributu əlavə eləməyəcəksinizsə, daha effektivliyi üçün slotlardan istifadə eləmək məsləhətdir. Yox, əgər sonradan yeni atributu əlavə etmək fikriniz varsa, onda slotlardan istifadə eləməyin, çünki slotlar icazə verməyəcək. Hətta buna birgə baxaq, görək necə olur ki, slotlar bizə bunu icazə verir. Gəlin, B klasiklərdəyik. Və bu dəfə mən artıq initialize eləməmişdən əvvəl slots adlı bir
list daxil edirəm. Bunun riskini düşünə bilərsiniz. Və bunun içərisində x1 yazıram. Yəni hansı atributları yazsam çox var qeyd edirəm. Mən deyək x1-in x-ini qeyd edirəm. Bartın initializ eləyəndə initializ eləyəndə pasmanı yaradanda burada yazırıq cell x1 x2. Bax, belə deyim, self.x1 bərabər x1 yazanda. Buradakı x1 bu x1-dir. Klasımızın atributudur. Bu x1 isə bu x1-dir. Yəni, əgər bayaqki dərslərdə x1 x2-ni qarışdırdısa, burada belə daha açıq, aydın şəkildə görsənir. Burada yazdığımız klasın özünə məxsusun atributdur. Burada yazdığımız isə ona təyin etdiyimiz qiymətdir. Hansı ki, buradan bu, yəni buna, burada parametrdir. Biz qiymət verəndə artıq argument olur. Misal, dərsində xatırlayırsınızsa. Yəni, həmin argumentə bərabər olur. Və yeni ilə yazdıq? Self.x2 bərabər x2. Bunu yazdıq. Gəlin bir B klasından bir B obyekti düzəldək. Və bunun içərisində də verək 21, 15. Normal qayıtama yoxlasam, print B x1-im də qayıtacaq. 21 şəkildə print B x2-im də qayıtacaq. Hata etdik. B x2. Və bunu da qayıtacaq. Amma dostlar, mən əgər çalışsam ki, yazam B nöqtə x3 bərabər 9. Ah, işlədim. Niyə görə? İşlədim. Valda işləməli deyil. Yəni, hada sabah təylədim. Bu ehtimal. Mən baxayım. Ah, burada slot yazmamışam. Slot şəklində yazdım ona görə. Yəni, bu olmamalıdır. Bunu ran edəyək. X1, X2, ran edəcəm. Görsünüzdür, bir object has no attribute x3. Yəni, slot nə ilədir? Slot artıq ona yeni attribut əlavə etməyimin qarşısını aldı. Və slotdan da işlətməyimin ən önəmli səbəblərindən biri yaddaşda daha az yer tutmağı. Yəni, daha effektiv. Effektiv deməzdim, yaddaşda az yer tutması proqramın daha sürətli çalışması kimi düşünə bilərsin. Yəni, nə qədər az yer tutursa, o qədər sürətli çalışması, daha hər kompüterlərin gücü çatmır bəzən proqramı çalışdırmağı. Yəni, bir proqram hazırlanan zaman belə incə məqamlara fikir vermək lazım olur ki, harada slotlardan istifadə edeyim, harada istifadə eləməyim. Əgər lazım, mən başqa atribut əlavə etməyə fikirləşməyəmsə, onda slotlardan istifadə etmək məqsədi. Çünki mən yaddaşda daha az yer tutmanı kömək edəcəm. Bu da slotlar. Növbəti mövzumuz isə dostlar, abstract base klaslardır. Bilirəm, bu günləri dəhşət yüklənmə oldu. Amma məsləhət gördüm ki, evə gedən, yəni dərsimiz bitəndən sonra da notebooklar da oxuyasınız. Mən notebookda burada fərqli misallar göstərmişəm, notebookda da başqa misallar. Onlara da baxıb diqqətlə rəvi eləyin. Nə sualınız aydın olmaya bilməsinə qalsa, məndən və ya çıxarı adamdan soruşarsınız. Keçək abstract base class-a. Deməli, abstract base class-lar nədir dostlar? Abstract base class-lar bizə hər hansı bir class-dan obyekt, birbaşa obyekt yaratmamızın qarşısını alır. Yəni, biz abstract class-dan birbaşa obyekt yarada bilmirik. Onunla child, yəni inheritance eləyib, inheritance vasitəsilə child class yarada bilərik. Amma həmin class-ın özündən obyekt düzəldə bilmirik. Və abstract base class-lar biraz dərin mövzudur. Çox, necə deyim, biraz kompleks mövzudur. Mən onu sadə dildə çalışırsam ki, izah edeyim. Amma belə deyim ki, abstract base class-lar sizə o qədər də, necə deyim, ehtiyacınız olmayacaq. Xüsusən Python data analizi edən zaman o qədər də ehtiyacınız olmayacaq. Amma belə bir məsələ var ki, deyək ki, siz data analitikanı artıq öyrənəndə özünüz kodları baxıb başa düşməyə çalışsanız ki, deyək ki, niyə görə məsəl üçün mən NumPy-da bu funksiyadan istifadə edirəm, niyə görə mən tam bid.log yazanda mənə bu qayıdır. Kodların özünü oxumaq istəyirsiniz, özünü başa düşmək istəyirsiniz, onda siz abstract klaslar lazım olacaq. Amma belə ümumilikdə abstract klasları o qədər də yəni, dərinliyinə getməyəcək ehtiyac yoxdur. Sadəcə mən sadə bir misalla göstərəcəm ki, niyə görə deyəndə necə istifadə olunur. Yəni bunu bilsəz kifayət edir. İnterviewlarda falan sizdən soruşsalar, ümumi bilsəz misal bəs eləyəcək, daha dərinliyə getməyə ehtiyac yoxdur. Belə, indi başlayaq nədən? Və onu da qeyd edeyim ki, Python özü abstract klası dəstəkləmir. Onun üçün ayrıca bir kitablama yazılıb.
Onu biz benzin portelleri daha sonra istifade edelim. Evet dostlar, böyle bir situasyon diye ki ben düşünüyorum ki bir maşın oyunu hazırlayacağım. Tamam, maşın oyunu hazırlayacağım ve her maşın oyununda farklı farklı maşınlar var. Ve ben belə deyim. Birinci onu bir nəqliyyat klası altında, bir nəqliyyat klası düzəldəcəm. Ve daha sonra ondan farklı farklı nəqliyyat növləri, yəni avtomobil, motosiklet, yani tank və yaxud da vesaire, onları qeyd edelim. Tank olmaz sözsüz. Avtomobil, motosiklet, avtobus bu şekilde. Ama ben istemiyorum ki, developer, proqramçı, məhz nəqliyyatdan bir obyekt düzeltmeye çalışmasın. Çünkü nəqliyyat genişdir. Tamam. Ona bir obyekt düzeltmesi oyunda mənim ihtiyacım yoxdur. Ama deyək ki, kimsə məsəl üçün səhvən onu düzeltmeye çalışır. Ve mən bunun karşısını almaq için abstract base class metodlarından istifadə edeceğim. Gəlin baxaq bunu necə edin. Birinci gəlin her şey qaydasında adi def yox, class nəqliyyat adlı bir klas düzəldək və buna bir hərəkət adlı bir metod verək. Open hərəkəsini inşallah edəmirəm. Sadəcə pəs yazdıq. Tamam. Və gəlin bundan iki dənə törəmə klas eləyək. Bir open avtomobil. Nəqliyyatdan törəyir. Və defyoza hərəkət. Burada on biraz modify diye ben hareketi. Bu için burada yazalım. Print. Bunu ben inherit nasıl geydilemem. Metotları sonradan özünüz değişebilirsiniz. Diyelim ki mesela burada da hareket var, burada da hareket var. Ama ben buradaki harekete, buradaki metodu başka şeylere implement etmek istemiyorsam onu tezden yazabilirsiniz. Bir problem yok. Yazmasanız ana klasında necə etsə oradakini tətbiq edəcək. Yox, özünüz tezden başka şeyler yazsanız artık öz klasınızda yazmışsa onu da işləyəcək. Avtomobilimiz hareket eder yazar. Ve bir tane de motosiklet. Bey. Ne demeli? Ne deyirler Bəli. siz olsun? Ha. Hangi hissiyonu deyirler? Demeli, ben onu inheritance'da qeyd edemedim. Inheritance dedi ki, törəmə class, yani child class, ana class'da olan funksiyaları işletebilir. Düzdür mü? Bunu qeyd edilmişdi. Ama eğer siz istəyirsinizsə ki, eyni funksiya fərqli iş görsün törəmə klasında. Onu dəyişə bilərsiniz. Fikir verin. Məsəl üçün, mən burada ana klasında hərəkətə pas vermişəm. Yəni, heç nə, burada heç bir şey icra olunur. Ama törəmə klasında hərəkətə başqa bir funksiya yazmışam. Yəni, avtomobiliniz hərəkət edir adlı bir print vermişəm. Onu eləyə bilərsiniz. Onu qeyd onu demişdim sadəcə. Nəqliyyat yazırıq. Burada da yazıq. Hərəkət. Çok normal. Print. Mahmuz hibridiniz. Hərəkət. Okey. Bunu yazdım. Yine dostlar, burada mən, yani abstrakt klas olmadığına göre, her şeyin normal qaydasında yazda bilirim. Yazda mən nəqliyyat deyir. Bərabər nəqliyyat. Avtomobil 1. Avtomobil 1 bərabər. Avtomobil yaza bilərəm. Və motosiklet 1. Motosiklet 1 ile beraber motosiklet 1. Və olan hər birində, məsəl üçün, nəqliyyat 1 nöqtə hərəkət yazsam, heç bir şey baş verməyəcək. Amma avtomobil 1 nöqtə hərəkət yazsam, gələcək avtomobil nəsə hərəkət edir və yaxud da motosiklette de eynisi ilə nöqtə hərəkət yazsam. Amma deyək ki, dostlar, mən istəyirəm ki, mənim nəqliyyat klasından bir obyekt yaradılmasın. Çünkü yani ben qeyd etdim ki, nəqliyyat geniş anlayışdır. Ondan bir obyekt yaratmak bir mənasızdır. Mənə lazım ki, onu törəmə klaslardan mən nəsə obyekt yaradım. Onun için abstrakt klaslardan istifadə edin. Abstrakt klaslar da Python özü dəstəkləmədiyinə göre biz məcbur bir kitabxana daxil edirik. From ABC, ABC abstrakt klasından gəlir. Import ABC argument kimi və abstract metod. Abstract metod. Bunlar ikisini daxil edin. İndi gəlin nəqliyyat basını yaradaq. Və bu dəfə artıq yaradılırsa, mən bunun içərisində ABC yazacağım. Bu da eyni ilə ABC özü də bir klasdır.
Abstract Basic Class. Və mən nə edirəm? Abstract Basic Class'dan nəqliyyat adlı bir class, onun törəməsi. Oradan bir törəmə edirəm. Və nə edirəm? Abstract class yaradan da, onun abstract class olması üçün onun içərisində biz abstract metod da yazmalıyıq. Gəlin abstract metod da yazaq. Abstract metod. Və burada nə qeyd edirik? Yazaq ki, hərəkət. Bunun içərisində pas verir. Boş qalsın. İndi dostlar, mən inleyeceğim. Altdan bir pas düzeltəcəm. Nəqliyyatdan söyləyəcək. Və burada yazıyorum. Print. Yox. Hərəkət. Self verirəm. Və bunu göndereceğim. Print. Altdan bir names. Hərəkət edir. Və bir dənə də MetaScript klası düzəldəyim. Hərəkət. Dev. Hərəkət. Self. Print. Yadımdan transform da gelirim. Yoxsa klaslara aid olan fikirləşəm ki bir tapşırıq verəcəm sizə. Orada sadəcə olaraq artıq klaslarının tapşırığın normal adi qaydada həll etmək olar, amma klaslarının bir proje kimi verəcəm sizə. Böyük ihtimal ki 3-cü gündən sonra verirəm. 3-cü gündən sonra verirəm, onu da işte. Ama yok, 1-ci by assignment'ı bitirək bu haftadan 5-ci. Bu haftadan 5-ci gündən sonra bir tane de assignment verəcəm. Sırf klaslara aid. Çünkü klaslar çok geniş mövzudur. Və tədbiq eləmədən bu öyrətdiklərimiz yadımızdan tez çıxacaq. Ona göre bir tədbiqinə dair bir tapşırıq verəcəm. İnşallah onu da işləyərik. Atasikletiniz hərəkət edib yazaq. Bunu da qeyd elədik. Okey. Tamam. Hərəkət hər şey qaydasındadır. İndi dostlar nə baş verəcəm? Mən çalışsam ki, nəqliyyat 1. Nəqliyyat klasından bir obyekt düzəldim. Nə baş verdi? Can instantiate abstract class is abstract metod tərəfi. Yəni, artıq bu nəqliyyat klası abstract base klasının olduğuna görə, yəni abstract olduğuna görə, artıq Python mənə ondan bir obyekt düzəltmək icazə vermir. Amma buna baxmayaraq mən avtomobil bir bərabər, avtomobil yazsam və run eləsəm, heç bir problemsiz işləyəcək. Fikir verin, avtomobil özü də nəqliyyatdan törənmişdir. Baxmayaraq ki, mən nəqliyyat klasından obyekt düzəldə bilmirəm, amma avtomobildən obyekt düzəltmək icazə verir. Yəni, burada əsas məntiq budur. Abstract klasların əsas özəlliyi odur ki, o özü özündən bir obyekt düzəldə bilməyək, amma onun törəmə olanlardan obyekt düzəldə bilək. Yəni, sadəcə bunu bilsəz kifayət edir abstract haqqında. Və bir məsələni də qeyd edeyim ki, dostlar, abstract klasdan törəmə klas düzəldirsiniz. Onun içərisində əgər istəyirsiniz ki, ondan klas obyekt düzəldə bilərsiniz, mütləq onun içərisində abstract olmayan bir metod verməlisiniz. Nə demək istəyirəm, onu da göstərim. Çox vaxtımızı itirməyək. Buradan copy-paste edəcəm. Tamam. Mən burada, əgər heç nə verməsəm, sadəcə pas yazsam, bunu run eləsəm, indi avtomobil 3 bərabər avtomobil düzəltməyə çalışsam, yenə də eləyə bilməyəcəm. Nəyə görə? Çünki mən bu avtomobil klasının içərisində abstrakt olmayan bir metod vermirəm. Abstrakt metod daxil olub, həmin bu at, necə ki, class metod, instance metod keçmişdir. İndi abstrakt metod deyilən bir şey də var. Və abstrakt metod da abstrakt klasının içərisində olur. Belə. Və əgər mən abstrakt bir klasdan törəmə bir klas düzəldirəmsə, onun içərisində mütləq metod yazmalıyam. Fikir verirsiniz, burada metod yazmışdım, hərəkət metodu. Ona görə avtomobil obyektini düzəldə bilmişdim. Amma bunun içərisində pass verdim, sadəcə boş verdiyimə görə nə oldu mənə icazə vermə. Tamam. Belə. Abstract klaslar haqqında bu qədər. Yenidirəm, abstract klaslara çox da takılmayın. Əsas abstract klaslara qədər olan sizə aydın olduysa, ondan sonrası abstract özü o qədər, necə deyim, ümumi intuition, anlayışınız olsa kifayət eləyəcəm. Və gəldik bugünlük sonuncu mövzumuza dostlar, dekoratorlara. Dekoratorlar da biraz qəribə, qarışıq mövzudur. Ola bilər ilk dəfədən sizə biraz çaşqınlıq yaradar, biraz qəribə qalar. Dostlar, Python'da
Her şey class objektlerden ibarətdir. Yəni, variable'lar olsun, funksiyalar olsun, her şey objektdir. Tamam. Funksiya, yaratılmış funksiyalar var. Onlar özü belə objektdir. Və funksiyalar objekt olduğuna görə, biz onları argument kimi götürə bilərik, nə bilim, digər funksiyanın içərisində çağıra bilərik. Və yaxud da bir funksiyanın içərisində bir argument vermiş isə, onun içərisində çağırdığımız funksiyaya da verə bilərik. Və yaxud da bir funksiyanı argument kimi başqa bir funksiyada da işlədə bilərik. Yəni, funksiyalar obyekt olduğuna görə, onlarla biz demək olar ki, hər bir şey edə bilərik. Və dekoratorlarda da əsas məsələ nədir? Funksiya çağırılarkən ona hər hansı bir funksiyanı argument kimi ötürməyimizə deyilir. Tamam, hər hansı bir funksiyanı çağırırsa, həmin funksiyaya argument olaraq funksiya ötürür. Tamam. İndi gəlin hissə-hissə gələk o hissəyə necə baş verir. Deməli dostlar, gəlin bir funksiya düzəldək. Toplama. Abone olsun. Və bu bizə nə qaytarır? Deyək ki, return A plus B. Tamam. Və toplama, əgər bu işarəni qoymadan baxsam, mən görəcəm ki, toplama özü də bir obyektdir. Funksiya klasından gələn bir obyektdir. Tamam. İndi mən deyək ki, cəm yazıram. Bərabər toplama. 9, 10 yazdım. Və cəmə baxıram indi. Cəm təbii ki 19. Çünki burada return oldu. Və onu cəm dəyişənləmə təyin elədim. Hər şey buradan okey. İndi dostlar, mən funksiyamı silsəm. Funksiyanı silməyi mən göstərməmişdim məncə. Yəni biz funksiyamızı silə edə bilərik. İndi mən toplamağı çağırmağa çalışsam. Funksiyam işləməyəcək. Niyə görə? Artıq mən funksiyanı sildim. Ama burada bir dənə maraqlı məqam var. Mənim cəm dəyişənimdə nəsə bir dəyişiklik baş verəcəyimi görəsən. Gəl run eləyə bax. Run eləyirəm. Yox. Hələ də 19 qiymət olaraq qalıb. Nəyə görə? Obyekt olduğuna görə mən onun qiymətini təyin elədim. Daha sonra funksiyanı silsəm belə, silməyimə baxmayaraq, hələ də cəm dəyişənində bir qiymət dəyişikliyi olmamışdır. Bu birinci məsələ. İkinci məsələ. Artıq 14 dakika. Ola bilər dərsiniz bir iki dəqiqə gedir. Çox çəkər, amma onu da bütünləşdirək. Belə. Bundan başqa dursan, biz hər hansı bir funksiyanı digər bir funksiyanın içərisində çağıra bilərik. Məsəl üçün, gəl yazaq def, adını qoyaq salamlama. Belə bir funksiya yazaq. Və bunun içərisində mən bir başqa bir funksiya yazıram. Adını qoyuram, kursa giriş. Belə bir funksiya yazıram. Və bunun içərisində yazıram. Print galaktik kursuna hoş gəlmisiniz. Və bir dənə də yazıram. Print bu bölümdə biz dekoratorlar haqda öyrənirik. Və buradan mən nəyə qaytarıram? Return kursa giriş. Giriş kursa giriş. Deməli dostlar, burada nə baş verir? Mən funksiyamın içərisində bir funksiya çağırdım. Və daha sonra həmin funksiyanı return edirəm. İndi mən bunu run eləsəm, salamlama funksiyasını çağırsam, görün burada nə baş verəcək. Gördüyünüz kimi bu şəkildə qayıtdı, düzdür mü? ZDK, bunu düzdür. Niyə bizə bir qayıtdı? Oldu. Teşekkür ederiz. Okey. Ekran inşaatını çıktı. Selam. Önemlisi. Önemli. İnşallah. Başına bakayım. Kursa giriş. Ha, fonksiyon özünü kaytar buna. Gəlin belirleyelim. Gəlin bunun içerisinde bir mesaj yazalım. Mesaj yazalım. Ve burada yazalım. Print mesaj. Bunun içerisinde yazalım. Biz burada Python
Yani bu şekilde gayet. Yani bu ona çatırmak istediğim aslında başkaydı. Ha, indi adıma düştü. Ben objektim kaytarmışım. Fonksiyonel tüm ona diyor. Tam her yeri bu fikrimizi yönlendirmesin diye bunlar sileyim. Masaklı ya, bu nesil ya. Run eleyek. Bunu run eleyek. Bunu da run eleyek. Okey. Demek dostlar burada ne baş verdi? Ben burada bunu unutmuştum. Evvelde göstermiştim bu kadrajısı. AD materyalsiz kaytanda objekt kim bana kaytarır? Fonksiyonel objekt kim? Ama lazım ki fonksiyonel objekt. Demek dostlar ben fonksiyon içinde fonksiyon çağırdım. Fikir verin. Birinci def salonu yazdım. Daha sonra onun içerisinde bir fonksiyon çağırdım. Ve daha sonra return kursa giriş yazdım. Bak bu return bayağı. Bu return salonlamaya ait return. Yani bu bir nevi iteratif bir şeydi. Yani salonlamanın içerisinde bir kursa giriş adlı bir fonksiyon çağırır. Daha sonra onu kaytarır. Ona göre ben salonlamanın çağıranda yani bu bir nevi return kursa giriş olduğuna göre yani onu bana kaytarır. Ve kursa girişte neydi? Özü bir fonksiyon. İçerisinde iki tane print var idi. Düzdü. Onları ben ekranda gösterdim. İndi burada bir mesele var. Ben eğer istesem neyin yapabilirim? Buna bir argument verebilirim. Mesaj adlı argument verebilirim. Ve daha sonra fonksiyonun içerisinde bunu onu işletebilirim. Fikir verin. Bu verdiğim mesaj parametre esas fonksiyonda. Düzdür mü? Esas fonksiyonda olmasına bakmayarak ben onun içerisinde çağırdığım fonksiyonda belə onu işletebilirim. Gəlin bakalım. Bunu ben eləyək. Daha burada yazık ki tamamlama. Biz hal-hazırda Python dersleri geçirik. Böyle bir şey. Run eləyək. Fikir verin dostlar. Yenə də mən əsas fonksiyonda verdiğim bu argumenti biz hal-hazırda Python dersini geçirik. Onun içerisinde verdiğim fonksiyonda işlədə bilirim. Yani funksiyalar bize bu kadar imkanlar özelliği verir. O da onun obyekt olması, yani klaslardan funksiyon klasına gelmesi ile alakalı. Obyekt olduğuna göre biz demek olarak istediğimiz gibi davranabiliriz. Hatta ve hatta bunu isteseniz burada mesaj silip burada bir değişen kim olarak onu verseniz tamam mı? Esas ki biz hal-hazırda Python dersleri bu şekilde verseniz ve daha sonra iç funksiyada yani içeride olan funksiyada onu işletmeye çalışsanız bu yine de işleyecek. Bunu anlayacağım. Anlayacağım. Tezden gördüğünüz gibi ben esas fonksiyonun içinde bir değişen olarak vermiştim. Ve daha sonra esas fonksiyonun içinde çağırdığım funksiyada yine de onu işletebildim. Tamam. Bu da bir başka mesele. Ve dostlar, şimdi gelir yavaş yavaş kulminasyon noktasına yani bunları ben niye gösterdim? Biz həmçinin dostlar bir funksiyanı argument kimi bir funksiyon içerisinde verə bilərik. Gəlin necə? Yazar def salamlama. Bu dəfə burada funksiya yazıram. Yani bu yenə parametredir. Ya sadəcə olaraq adını funksiya yazıram ki, yəni funksiyanı da parametri kimi götürəcəyik də. Və burada yazar def kursa giriş. Bunu saxlayaq belə. Və burada yazar print. Galaktik kursuna hoş geldiniz. Burada yazar print funksiyon. Tabii ki funksiyonun olduğuna göre onu nokta. Burada yazar ki bu funksiyon bu stringin uzunluğunu gösterecek. Bunu gösterecek. Ve bir tane de yazalım. Print. İhtiyaç yok aslında. Bir yazmasa olur. Return eliye buradan. Buradan return eliye. Neyi? Kursa girişim. Ve bunu ne yapalım? Şimdi neyi yazalım? Len funksiyonu kaldırırız da dostlar. String'in uzunluğunu kaydırır. Düzdür mü? Ben yazsam ki salamlama. Ve bunun içerisinde len versem. Ne verir dostlar? Galaktik kursuna hoş gelmişsiniz. Ve 45.
Bu 45 nədir dostlar? Bu 45 bu stringin uzunluğu. Yəni boşluqları və hərflər, xarakterlər daxil edildikdə bu stringin uzunluğu. Və indi burada məsələ nədir? Nə edirəm dostlar? Mən funksiyanın özünü, bax bu len özü bir funksiyadır, düzdürmü? Yəni Python-ın built-in funksiyasıdır. Onu mən bir arqument olaraq funksiyanın içərisində ötürdüm. Və daha sonra onun içərisində işlədə bildim. Biz öz yaratdığımız funksiyanı belə işlədə bilərik. Gəlin onu da göstərim. Salamla, yenə də yazaq. B. Salamlama. Və bunun içərisində yazaq funksiya. Hətta, yox yazaq bunu yazaq. Və belə yazaq. Dev kursa giriş. Mən niyə görə dostlar hər dəfə içərisində bir funksiya yazıram? Çünki deklaratorlarda əsas məsələ odur ki, funksiya içərisində verilmiş funksiyada arqument kimi ötürürük. Yaxşı mı? Yəni birinci və əsas funksiyamız olur. Daha sonra onun içərisində başqa bir funksiya yazırıq. Və onun içərisində işlərimizi görürük. Bunu yazdıq və yazaq ki, burada print. Qalaqda kursuna. Hoş gəlmişsiniz. Və burada da sadəcə yazıram funksiya. Başqa heç bir şey, başqa heç bir şey. Və buradan return edəyək. Return yazaq. Kursa giriş. Kursa giriş. Qaytarsın. İndi də olsa, gəl özümüzdən bir funksiya yazaq. Yazaq ki, dev modul adı. Və bunun içərisində qalq. Print. Qalq adı da. Python modulu da. Mən bunu da anlayacağım. İndi dostlar, bir məsələ var. Mən burada yazsam ki, salamlama və daha sonra bunun içərisində modul adı funksiyamı versəm, nə oldu dostlar? Həm yazdıq Galaktik kursuna xoş gəlmişsiniz və həmçin yazdıq hal-hazırda Python modunda. Biz burada nə edirik? Öz yaratdığımız funksiyanı bir argument olaraq funksiyanın içərisində veririk. Və dekoratorda, dekoratorun əsas məntiqi də budur. Funksiyanı başqa bir funksiyanın içərisində argument olaraq funksiya ötürmək. Bilən bu qarşı səslərini bir daha deyirəm. Bir funksiyanı digər bir funksiyanın içərisində funksiya argument olaraq ötürmək. Okey dostum, bunu da deyim, artık tamamlayıram. Deməli, dekoratorların özelliği nədir? Yəni, funksiyanın içərisində bir funksiya çağırarkən, hər hansı bir funksiyanı ona argument kimi ötürməyimiz. Əslində, biz burada da bunu elədik. Bir funksiyanı digər bir funksiyanın içərisində çağırdıq və başqa bir funksiyanı ona argument kimi ötürdük. Tamam. Və bu yazdıqlarımızı, dostlar, məsələn, salmalı modulu yazdıq. Biz bunu dekorator formasında, yəni Python dilində bu formada yazdıq. Yazdıq, salamlama. Və daha sonra yazdım. Dev modul adı. Bu qədər də deyək. Print. Misal hazırda. İfadəsini al hazırda. Python modulunda. Modulunda. Qaran edirəm. Nə oldu dostlar? Yəni, burada yazdığımla bu yazdığım eyni mənfi. Sadəcə olaraq bu formada yazışına buna dekorator deyim. Tamam. Və yadınızda da instance metodda, static metodda, add static, class metodda, add class metodu yazırdılar. Bax, onlar da eyni ilə dekoratorlardır. Yəni, biz orada da bir funksiya yaradanda əsas klasdan hansılarda ki, o class metodu və yaxud da instance metodu yazırdılar. Biz onların içərisində bir funksiyanı argument olaraq ötürürük. Tam öz yazdığımız funksiyanı, özümüz ki, funksiya yazırlar, onu argument olaraq ötürürük. Yəni, bununla eyni məntiq. Sadəcə olaraq onlar niyə elə çalışır? Yəni, niyə görə biz instance metodu yazanda? Xatırlayırsınız burada. Bax, bu da eyni məntiq. Biz öz yazdığımız metodu buna, o class metoduna argument olaraq ötürürük. Tamam, bu özü bir metoddur. Bir metoddur, biz ona argument olaraq ötürürük. Belə, argumentlar haqqında da bu qədər. Bugün dərsimiz biraz uzun keçdi. Bilirəm, yəni, çox mövzular oldu.
Ama dostlar, əsas mən sizə tövsiyə edirəm ki, abstract basic klasslara qədər olan hissəyə əsasən fokuslanın. Decorator və abstract basic klassları mən əlavə resurslar da paylaşacağım. Yəni oturub daha dərindən öyrənmək istəsəz, tutub öyrənə bilərsiniz. Amma bizim üçün ən vacib olanı klassları ümumi yaratmaq, necə olan işləmək, metodları əlavə eləmək falan. Mən əsas bunları sizə istəyirəm ki, göstərim. Və belə, bugünkü dərsimiz bu qədər. Ümid edirəm, bir xatırlatma da eləyim. 9-u artıq deadline-dır assignment 1 üçün. Əgər çalışın, eləyin, bitirin. Suallar çox qalsa, qanun çox qalsa, bir yerdə işləyib baxacağıq məsələlərə bir yerdə bir daha. Və 5-ci gün klaslar haqqında bir proyekt istəyirəm verəm. Devam fikirləşəcəm nə tip bir proyekt hazırlamağı. Həmçinin öyrənməyimizə falan da kömək edəcək. Belə. Bugünlük bu qədər. Çox vaxtınızı da almaq istəmirəm. Nəsə sualınız falan olsa yenə mənə bildirə bilərsiniz. Yazarsınız mənə, yazarlıqdan fərq yoxdur. Materiallar falan da sabah səhər inşallah hamısını göndərəcəm. Sağ olun. Gecəniz xeyirə qalsın. Xeyir. Sağ ol abi. Sağ olun.